Şərtə ana bətrində Allahdan soruşur. İlahi, mənim yeməyim, içməyim, havam göbəyimlə gəlir. Mənə verdiyin ağız, burun nəyə lazımdır? Mənə ayaqlar vermisən. Bu balaca yerdə onlar mənim nəyimə gərəkdir? Əllər vermisən. Onlarla nəyi tutacağam? Gözlər vermisən. Bir halda ki, hər tərəf qaranlıqdır. Onlarla hara baxacağam? Qulaqlar verməsən, onlarla nəyi eşidəcəyəm? Mənə gərək olan bir tək köpəyim deyilmi? O mənim bütün ehtiyaclarımı ödəmirmi? Allahutaala cavab verir. Tələsmə, insan evladı. Bir müddətdən sonra səni elə bir dünyaya aparacağam ki, bu gün lazımsız bildiyin şeylər orada sənin ən zəruri orqanlarını çevrələcəkler. Bu gün gərəkli hesab etdiyin göbəyi isə kəsib tullantı kimi torpağa basdıracaqlar. İnsan evladı dünyaya gəldikdən bir qədər sonra Allah ona ibadət etməyi və bununla ruhunu inkişaf etdirməyi, mənəviyyətli olmağa əmr edir. İnsan yenə Allah'a sual edir. İlahi, mənim yaşamağım üçün gərək olan hər şeyi vermisən. Görən gözüm, eşidən qulağım, tutan əlim, gəzən ayağım, yeməyə ağzım, nəfəs almağa burnum var. Bunlar mənə kifayət deyilmi? Xoşbəxt olmağım üçün bədənim bəs deyilmi? Ruhumun inkişafı, mənəviyyat mənim nəyimə gələşdir? Allah Taala cavab verir. Tələsmə ey insan övladı. Bir müddətdən sonra səni elə bir dünyaya aparacağam ki, Bu dünyada gərəksiz bildiyin mənəviyyat, ruhi yüksəliş sənin ən gərəkli orqanına çevriləcəklər. Gərəkli hesab etdiyin bədən isə tullantı kimi torpağa basdırılacaqlar.